Ekran başında əyləşən və bizə baxan hər bir kəsi salamlayıram. Bu gün sizə Balakəndin ən yaxşı və ən çox sayılıb seçilən ərazilərin birində yerləşən 7 sotolu torpaq sahəsini təqdim etmək istəyirəm. Bu zonada torpaq tapmaq artıq son zamanlar çox çətinləşib. Çünki həm havası, həm sərinliyi, həm də yerləşmə baxımından rayonun ən ideal yerlərindən biri sayılır. Rayon mərkəzinə yaxın parka, market və mağazalara rahat çıxışı olan bir ərazidən söhbət gedir. Bu ərazidə yaşayan biri olaraq hazırda da tam əminliklə deyə bilərəm ki, yay aylarında burada hava həm sərin olur, həm də daim yüngül bir külək əsir. Və özünə hüzurlu və nəfəs alan bir mühit axtaranlar üçün həqiqətən gözəl bir seçimdir. Təqdim etdiyimiz torpaq ümumilikdə 7 sotoldan ibarətdir və bir qədər də artıq ola bilər. Torpağın ən böyük üstünlüklərindən biri odur ki, trass yolun üzərində yox, bir qədər 20 metr içəridə yerləşdiyi üçün bura maşın səsləri demək olar ki, gəlmir və sakitlik daim qorunur. Torpaq sahəsinə giriş üçün torpaq sahibi tərəfindən sizə ayrıca və kifayət qədər enli bir cığır da verilir. Həmin cığır torpaq sahəsinə daxil edilmir. Yəni əlavə olaraq sizə bağışlanır. Torpaq isə dörd tərəfdən hasara alınıb və bağlı vəziyyətdədir. Alqı-satqı zamanı torpaq sahibi ərazini tam təmizlənmiş, düzləşdirilmiş və səliqəli formada sizə təhvil verəcək. Siz isə əlavə iş görmədən birbaşa istədiyiniz layihəyə başlaya bilərsiniz. Rayonun bu hissəsində bu qiymətli torpaq tapmaq olduqca çətinləşib. Ona görə də maraqlanan şəxslərə tövsiyəm odur ki, fürsəti qaçırmasınlar. Torpağın ümumi qiyməti 32 min AZN-dir, ciddi alıcılara endirim olacaq. Siz də əgər bu torpaqla maraqlanırsınızsa və yaxud da bu cür öz torpaq və əmlakınızı peşəkar qaydada təqdim etmək istəyirsinizsə, videonun aşağı hissəsində yerləşən əlaqə nömrələri ilə əlaqə saxlaya bilərsiniz.